OSCR Liga. Ucunu daha bir oyunu. Yasamal komandası ile canavarlar komandası karşı karşıya gelir. Maraqlı karşılaşmadı. Sadik. Zərbe kapıya. Direk mani oldu topun kapıdan keçməsinə. Somal komandası topu kapıdan keçirməyə çox yaxın idi. Hesabı 1-0'a. Getirməyə çox yaxınlaşmışdı. Sərbini indirən oyuncu Seymur olmuşdu. Şükros. Pas istedik kim alamadı. Top ama canavarlar komandası da kaldı. Fərdin zərbəsi alınmadı. Caydan. Kapıdan zərbə ilə topu oyuna daxil edir. Rəva. Pası kesmədi Şəhruzdan. Son anda Aydın uzaqlaşdırdı. Əqiblərini qabaqladı. Sadiq, Vasif. Vasif top elə onda da son anda itirir topu. Ve gol! Şəhruz topu kapıdan keçirdi. Gəlin gol təkrarına baxaq. Hesab 1-0 olur. Canavarlar komandası 1, Yasamal komandası 0. Hesab açan oyuncu Şəhruz olmuşdu. Çingiz. Buradan öncə Hüseyin daxil etmişdi. Rəfa. Akrobatik şəkildə zərbə indirdi. Kənan. Təhlükəli alınmışdı. Asfərklə top kapının yanına meydan tərk etdi. Sadiq, Çingiz. Canavarlar komandasının kapitanı. Vasif. Şəhruz. Top istədiyi kimi saxlaya bilmədi. Rəfan. Pasta 2. Fərid. Qarşılıqlı. Top tikiləri. Hər iki komandadan. Hüseyin uzun oynadı. Kənan düşmüşdü alamadı. İlman qapıdan zərbə ilə top oyuna daxil edəcək. Sadiqə qarşı kobudluq var idi. Şəhruz. Çingiz. Zərbəsi alınmadı. Rəvan. Seymur pası. Hüseyin. Seymur. Araya pas düşüncəsi. Bir de kalan oyuncu var. Uzun zərbəsi, qapı tirimali olmuşdu. Davamında isə Çingiz və top qapıdan keçir. Gəlin qol təkrarına baxaq.
Hesabı 2-0 olur. Canavarlar komandası 2. Yasamal komandası 0. Rəfan pası Arif'in zərbəsi alamadı. Bu arada qeyd edim ki Arif Kamranın yerine Yasamal komandasına meydana daxil olan oyuncudur. Fərid Hüseyin zərbə Direk mani oldu bu səfər. Elma Pasif Arif Hüseyin Seymur Şəhriz topu aldı olmanın zərbəsi aydı. Yaxşı dəf etdi bu zərbəni. Vətli zərbə indirmişdi Şəhriz. Kənan Tribus topu Çingiz Canavarlar komandasının hücum zəhdini izləyə bilərik. Çingiz Kənan Seymur Rəfan Müdaxilə Canavarlar komandasından geldi. Şəhriz Çingizin ön istiqamətində komanda yoldaşları bir-birlərinə başa düşə bilmədilər. Bu arada Canavarlar komandasında da dəyişiklik oldu. Fərdin yerinə Əmrah meydandadır. Əmrah Vasif Sadiq Pası keçmədi. Seymur Pası Kənan Kənan Seymur Alınmadı. Elman uzun pulasında karşılayan Hüseyin olmuşdu. Seymur'un zərbəsi keçmədi Əmrata. Süsəsi ilə topun qarşısını kəsdi. Arif Hüseyin Qabcalıyla oynadı. Arif Çingizin qapı qarşısına pası. Şəhriz götürə bilmədi topu. Rəfan Keçi Vasifi, Rəfan Pası, Kənan Elman Götürə bilmişdi topu. Əmrah Çingiz Ara pasa alınmamışdı top. Canavarlar komandasına qaldı. Hayda Seymur Rəfanın ön istiqamətində Rəfan çatdı topa. Son müdaxilə Şəhruzdan gəlir. Küncə zərbə olacaq Canavarlar komandasının qapısı qarşısına. Kənan Seymur Təkrar Kənan Müdaxilə Əmrahdan gəldi. Zərbəni indirən 13 Hüseyin alınmadı. Çərçivəyə düşə bilmədi. Əmrah pasta yanlış oynadı Rəfa. Kənan
Çingiz. Oraya giren oyuncu Arif. Top safla bak. Şehroz, diğer tarafta Vasif. Serbest alamadı Şehroz. Aydın kapıdan zərbələr. Bir dəqiqəlik time out. Time out bitir. Qaldığı yerdən devam edir. Seymur pası Kənan zərbə elma. Tamam da Səmra uzaqlaşdırdı. Seymur zərbə edir məcəhdi. Alınmadı. Çingiz. Pas düşüncəsi keçmədi. Top hələ də canavarlar komandasındadır. Vasif. Alınmadı. Hüseyin. Rəvan, digər cinahda Kənan. Daxilə Əmrahtan gəldi. Qırman uzun oynadı. Arif. Rəfa. Kənan zərbə salamadı. Sadiq. Yaxşı saxladı topu. Daha doğrusu yaxşı gizlətmişdi. Fərdə qarşı kobudluq var idi. Təhlükəli bir nöqtədən cərimə zərbəsi olacaq. Topun arxasında Çingiz. Zərbəsi keçmədi barajdan. Fərdə qalan oyuncu. Yarısı komandasının qatçısı da. Arif. Rəva. Daxilə Çingizdən. Əmrah. Sadiq sinəsilə saxladı topu. Elma. Əmrah. Vasif. Saxlaya bilmədi topu. Vasif. Çingiz. Hüseyin topu aldı ona. Pasa. Rəvan. Kənan və gol. Yaxşı paslaşdılar. Kənan topu qapıdan keçirdi. Gəli qol təkərinə baxaq. Hesab 2-1 olur. Fərq 1-ə enir. Kənanın zərbəsi və qol! Arda-arda qollar gəlir. Əsval komandasına. Və hesab bərabərləşir. Gəlin qol təkrarına baxaq. Yemin ederim ki sen durma. Çok sır. Yaşa. 2-1. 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 2
Hesap beraberleşiyor artık. Onu düşünme. Onda orta niye iki denesine orta oynuyor? Öyle sen orta. O oyunda sen sana. Bak sen de oynuyor. Asif yaxşı elədi, pasını da verdi Şəhruz. Təkrar Vasif və gol. Yaxşı çıxdılar. Qafiyədə Əksuzunda topu qapıdan keçirməyə bacardı Vasif. Gəlin qolu təkrarına baxaq. Hesabı 3-2 olur. Canavarlar komandası yeniden öne geçir. Canavarlar komandası 3, Yasamal komandası 2. Beraberliği pozan oyuncu vasif olmuştu. Kenan. Revan önüne istiqamette Şəhruz araya giren oyuncu olmuştu Çingiz. Seymur'dan gelmişti. Üçüncüden serbi olacak. Arif. Hüseyin. Zərbəsi Elman. Ardınca Kenan'ın zərbəsi ve gol. Etdirik edir Kenan. Komandasını ve özünü üçüncü golunu vurur. Gəlin golu tekrara baxaq. Hesap yeniden beraberleşir. Canavarlar komandası 3. Yasamal komandası 3. Hesabı beraberleşen oyuncu. Kenan olur. Şəhruzun zərbəsi ve gol. Çok güzel bir gol. Şəhruza direk direk top. Kapıya daxil oldu. Gəlin gol tekrarına baxaq. Hesap 4-3 olur. Vasif. Zərbəsi ayda. Sən zərbə olacaq. Pası keçmədi. Zərbə. Arif topu qapıdan keçirə bilmədi. Əmrah. Sadiq. Vasif. Fərid. Olmadı. Əmrah. Zərbə. Daxilə də var idi. Vasif. Uzun oynadı Əmrah. Alınmadı. İstədi kimi saxlaya bilmədi topu. Cərmə zərbəsi olacaq. Vasif birbaşa ayağı oynamışdı. Sadiq qoy arxaya. Oradan deyilən Sadiq qoy arxaya. Zərbə qapıya alınmadı.
Elman qapıdan zərbə ilə top oyuna daxil edir. Çingiz. Oraya pas Şəhroz. Çingiz. Sadiq. Zərbəsi. Daxil Arifdən gəldi. Şəhrozun zərbəsi alınmadı. Sadiq. Şəhrozun istiqamətində pasa biraz sürətli alınır və hakim birinci səni bitirir. Bir neçə dəqiqəli fasilə və sonra oyun qaldığı yerdən davam edəcək. İkinci hissə başlayır, oyun qaldığı yerdən davam edir. Nəzərinizə çatdırım ki, hesab 4-3-dür. Canavarlar komandası 4, Yasamal komandası 3. Vasif. Şəhroz zərbəsi alınmadı. Hüseyin. Revan. Top ayağında. Çox saxladı sanki. Sadiq. Hüseyin top aldı ondan. Əks hücum ola bilər. 2-1-ə. Hüseyin pası. Zərbə və qol. Seymur topu qapıdan keçirir. Gəlin qol təkrarına baxaq. Hesab yenidən bərabərləşir. Canavarlar komandası 4. Samal komandası 4. Bu səfər topu qapıdan keçirən oyuncu Seymur olmuşdu. Hüseyin. Elə məhz Hüseynin pasında topu qapıdan keçirmişdir. Kanalı zərbə Selma. Yaxşı təf etdi bu zərbəni. Başla zərbə. Rəvandan gəldi, alamadı. Çərçivəyə düşə bilmədi. Sadiq. Çingiz. Sadiq. Əmrah. Pası keçmədi Şəhruza. Hüseyin. Yaxşı rəllədi. Zərbəsi. Topu az fərqlə. Qapının yanından meydan tərk edir. Vasifin pasında araya girən oyuncu Seymur olmuşdu. Sadiq topu komandasına geri qazandırmışa. Rəvan zərbə və qol! Rəvan komandasını önə keçirir. Gəli qol təkrarına baxaq. Hesab 5-4 olur. Həqiqətən də çox maraqlı qarşılaşma izləyirik. Rəvanın zərbəsi daha bir qol. Dubl edir Rəvan. Gəli qol təkrarına baxaq. Sava 6-4 olur. Yasamal komandası 6, canavarlar komandası 4. İlk öncə
Hesaba nəzər getirsək. Canavarlar komandası 2-0 önə keçdi. Ardınca Samal komandası hesabı bərabərləşdirdi. 2-2-yə gətirdi. Sonra Canavarlar komandası 3-2. Ardınca 3-3. Canavarlar komandası 4. Sonra Samal komandası yenidən bərabərləşdirdi. Ardınca da 2 gol. Hətta 3 gol. Hüseyinlə daha bir gol gəlir. Gəlin gol təkrarına baxaq. Hesab 7-4 olur. Samal komandası 7. Canavarlar komandası 4. Defa pası Hüseyin. Araya pas düşünce sağlamadı Vasif. Kenan'ın zərbəsi keçmədi müdafiədən. Kenan topu yüksəkliyə qazandırdı. Defa'nın zərbəsi və qol. Etdir gedir Revan. Gəlin qol taşlarına baxaq. Hesab 8-4 olur. Fərq 4-ə yüksəlir. Bu arada Samal komandasında Şili olub. Arif'in yerine Üzeyir meydanda da Kenan Kenan'a pas alamadı. Şəhroz Çingiz zərbəsi keçmədi Seymurdan. Rəvan Kənan Rəvanın zərbəsi alamadı. Orada Yasamal komandasından daha bir dəyişikliyə gəldi. Seymurun yerinə Vahid meydana daxil olur. Vahid indirə bilmədi. Fərid. Çingiz. Əmrah. Yaxıl Hüseyinlə gəldi. Şəhroz. Aydan. Arif.
başta pas. Baran toxunuş alamadı. Hakim bilir ki toxunuş var idi. Kürsə zərbə olacaq. Vasif. Şəhroz. Çingiz. Yaxşı çıxdılar müdafiədən. Pası Fərid. Pas üçüncəsi uzaqlaşdıran Arif olur. Vasif, Çingiz. Üzeyir araya girən oyuncu oldu. Üzeyir. Rəfa. Sərbəst öz komanda yoldaşına dəydi. Vahid. Şəhroz zərbə salamadı. Şəhroz zərbəsi alınmadı. Hakim kəndə sarı vərəqə göstərdi. Sarı vərəqə. Ona göstərilmişdi. Meydanda artıq oyuncu olduğuna görə komandaya ulaşı çıxmamış meydana daxil olduğuna görə hakim ona sarı verə göstərdi. Vahid zərbəsi Elma. Yeni başla zərbəsi Elma. Diqqətlidir. Qapısında Vahid. Sinəsi ilə saxladı topu. Hüseyin. Əmrah. Pası Şəhroz. Toxunuşu. Tobas fərqlə qapının yanına meydan tərk etdi.
Sí. Sadik. Top aldı Kenan'a. Pası Ferit. Çabutluk. Kömelin cibini atır. Üzeri sarı verə göstərdi. Çox çabut oynamışdı. İki ayağı ilə. Birlikdə sürüşmüşdü. Cərmə zərbəsi olacaq. Topun arxasında Şəhroz. Çingiz. Zərbəsi keçmədi. Üzeyir. Daxilə Mahirdən gəldi. Üzr istəyirəm. Əmraqdan gəlmişdi müdaxilə. Vahid. Seymur. Cinahda Vahid. Sin. Və qol. Top qapıdan keçir. Gəlin qol təkrarına baxaq. Hesab 9-4 olur. Artık oyunun da bitməyinə az qala. Əsəman komandası tamamilə üstün vəziyyətdədir demək olar. Çünki fərq 5-ə yüksəlib. Zərbəsi Elma. Çox inamlı təsir bağışlayır. Savarasına fərqi 5 olmasına baxmayaraq əlindən gələn edir. Şəhruzun zərbəsi və qol. Üçüncü yaxşı gördü. Fərqi bir qədər azaltdı. Gəlin qol təkrarına baxaq. Rəfa. Aradan pas Sadiqə yaxşı alındı. Sadiq. Fərid. Şəhroz. Sərbəsi. Daxilə Seymurdan gəldi. Üçüncü zərbə olacaq. Şəhroz. Keçmədi. Hüseyin. Vahid düşüncəsi araya girən oyuncu Şəhruz, Fərid. Zərbəsi alınmadı. Vahidi zərbəsi Elma. Və qol. Taha bir qol gəlir. Əsəman komandasında gəlin qol təkrarına baxaq. Oh.
Hesap 15 olur. Canavarlar komandası 5. Asamal komandası o. Emra yaxşı çıxdı rəqiblərin arasından. Tamam desə topu itirdi. Seymur. Hüseyin. Zərbə Selma. Emra. Hüseyin'in pası ve gol. Kənar. Bu kapıdan keçirir. Gəlin gol təkrarına baxaq. Şu son dəqiqə oynanırlar demək olar. Kimisə? Sav 11-5-dir. Yoxla. Kənan zərbəsi alamadı. Gol! Evan topu kapıdan keçirdi. Gəlin gol təkrarına baxaq. Hakim oyunu bitirir. Yasamal komandası 12-5 hesabı ilə Canavarlar komandası qalib gəlir. Hər iki komanda edici görüşlərdə uğurlar.